Ermənistanın hərbi siyasi rəhbərliyi tərəfindən beynəlxalq hüquqa məhəl qoyulmaması çoxdan adi bir fenomenə çevrilib. Lakin onun bütün sivil dünya tərəfindən qəbul edilmiş beynəlxalq hüququn qarşılığında törətdiyi cinayətlərin kreativliyi təəccübləndirməkdə davam edir. Erməni tərəfi təkcə humanitar yardım adı ilə ölkəyə silah və sursat gətirməklə kifayətlənmir. Hətta bunun üçün mülki aviasiya təyyarələrindən də istifadə edir və bununla da 1944-cü ildə imzalanmış beynəlxalq mülki aviasiya konvensiyasının 4-cü maddəsini kobud şəkildə pozur. Üstəlik, Ermənistana silah çatdıran təyyarələr arasında Paşinyanın rəsmi səfərləri üçün nəzərdə tutulan dövlət borcunun da olduğu bildirilir. Bununla kuryer qaçaqmalçılar rolunda Paşinyan hökumətinin üzvləri iştirak edir. Haqqına saytının mənbələrinə görə oktyabrın 3-dən 9-a dək olan müddətdə hərbi əməliyyatların davam etdiyi dövrdə Rusiyadan Ermənistana mülki təyyarələr vasitəsilə necə deyərlər humanitar yardım adı altında ümumi çəkisi 20 tondan çox olan silah və sursat daşınması həyata keçirilib. Ermənistanın baş nazirinin müavini Mihir Qriqoryan və xarici işlər nazirinin müavini Şavars Köçəryanın şəxsi təyyarələrində silah daşınması barədə artıq məlumat verilib. Ermənistanın baş nazirinin müavini dövlət təyyarələrinin birində Rusiyadan daşınan silah-sursatın ilk partiyasını şəxsən müşahidə edib və bunun üçün Moskvaya bir günlük işgüzar səfər təşkil edib. 4 oktyabrda isə eyni marşrut üzrə eyni təyyarə ikinci uçuşu həyata keçirib. Lakin bu dəfə kuryer vəzifəsi həm yerlisindən fərqli olaraq silah-sursatla tam dolmuş təyyarədə geri dönməməyi seçən Xarici İşlər Nazirinin müavini Şavars Köçəryana həvalə edib. Hər iki halda tranzit ölkə olan Gürcüstanın müvafiq idarələrinə xəbər verilməyib və silah tədarükü rəsmi Tiflisin hərbi yüklərinin daşınması ilə bağlı hava məkanından istifadəsinin qadağan olunmasını elan etməsindən sonra həyata keçirilib. Ancaq humanitar yardımlara qayıdaq. Bir tərəfdən Ermənistan ordusunun acınacaqlı vəziyyətini, kəskin silah-sursat çatışmazlığını və digər tərəfdən cinayət əməllərinə görə cəzasız qalmasını nəzərə alaraq, Ermənistan Müdafiə Naziri yalnız Paşinyan hökumətinin rəsmi təyyarələrindən istifadə etməklə kifayətlənməyib, humanitar təyyarələrini özəl mülki təyyarələr hesabına da artırıb. 2 ay əvvəl ölkənin Mülki Aviasiya Komitəsi tərəfindən ticari fəaliyyətinə qadağa qoyulmuş Ermənistan mülki daşıyıcısı Atlantis Armenian Airlines-ın lisenziyası oktyabrın 4-də tələsik olaraq yenilənib. Qadağanın səbəbi aviasiya təhlükəsizliyinə riayət edilməsinə dair aşkar edilmiş çatışmazlıqlar və Avropa İttifaqının bu şirkətin təyyarələrini qəbul etmək və göndərməkdən imtina olub. Göndərən və tranzit ölkələrin aviasiya orqanlarını aldatmaq üzrə kifayət qədər effektiv bir təcrübəyə sahib olmalarına baxmayaraq, Rusiya silahlarının potensial qaçaqmalçılarının axtarışı davam etdirilib. Bu mənada alternativ olaraq İrəvan-Moskva-İrəvan marşrutu üzrə fəaliyyət göstərən Armeniya və North Star şirkətlərinin imkanlarından istifadə edilib. Üstəlik, Armeniya şirkəti hadisələri sanki öncədən görünmüş kimi humanitar yüklərin Dağlıq Qarabağ münaqişəsi zonasına pulsuz çatdıracağını öncədən elan edib. Bununla yanaşı erməni iş adamları ağır yüklərin daşınması üçün Rusiya Fövqəladə Hallar Nazirliyini də bu işə cəlb etməyə çalışıblar. Bura tanklar TOS 1A, Son Sepek, ağır, od saçan artilleriya sistemləri və müxtəlif top qurğular daxildir. Həmçinin siyahıda müasir Rus tank əleyhinə raket sistemləri, İqla S daşına bilən Zenit raket kompleksi, tank əleyhinə qumbara atanlar, pulemyotlar, bu silahlar üçün əlavə texnika və sursatlar, həmçinin Smeç reaktiv yayılım atəşi sisteminin daxil olduğu məlum olub. Saytın apardığı araşdırma nəticəsində məlum olub ki, bu yüklərin arxasında eləcə də Ermənistanın bütün silah ticarətinin arxasında Ermənistanın Müdafiə Naziri David Tonayan özü və onun silah qardaşları, Müdafiə Nazirinin müavini Makar Qambaryan və nazirin uzun müddətdir dostu olan müəyyən dairələrdə geniş tanınan şəxs silah satıcısı David Qasyan dayanır. David Qasyanın adının BMT Təhlükəsizlik Şurasının Liviya və Suriyaya silah tədarükü ilə əlaqəli hesabatlarında, həmçinin dünyanın müxtəlif bölgələrindəki silah alqı-satqısı, satılması və çatdırılması üçün maxinasiyalar və sxemlərlə əlaqəli olduğu qeyd olunur. Qasyan nə rüşvətdən, nə də şantajdan çəkinmədən hərəkət edir. Belə ki, onun arxasında nə az, nə çox Ermənistan dövlətinin özü dayanıb. Təkcə bu, Qasyanın Rusiya Federasiyasının girişinə qadağı qoyulmasına baxmayaraq dünya miqyasında Rus silahları ilə spekulyasiya aparmağı və birbaşa Ros Abarona Export ilə işləməyi necə bacardığını da izah edə bilər.
Mövcud Ermənistan hakimiyyətinin əsas tənqidçilərindən biri olan keçmiş prezident Sarkisyanın kürəkəni, hazırda Rusiyada yaşayan keçmiş səfir Mikhail Minasyanın verilişlərindən biri də bu görkəmli silah baronuna həsr olunub. Paşinyan hakimiyyətə gəldikdən və Tonayan nazir təyin edildikdən sonra Qasyan yaratdığı offshore şirkətlər vasitəsilə Ermənistan ordusu üçün silah alqı-satqısında inhisarçıya çevrildi. Bu, dinç Azərbaycan əhalisini hədəf alan müxtəlif növ hücum silahları, raketlər və mərmilər üçün onun hazırki qızğın axtarışını izah edir. Qasyanın imkanları da yetərincədir. O, bu işdə yalnız Rusiyada deyil, həm də Serbiya, Bolqarıstan, Çin, Qazaxıstan, Çex Respublikası və Birləşmiş Ərəb Əmirliklərində lazımi əlaqələri çoxdan qurub. Mənbələrimizin verdiyi məlumata görə onu da bildirir ki, son zamanlar Qasyanın emissarlarının Qazaxıstandan raket və artilleriya sursatlarının alınması barədə danışıqlar aparmağa çalışdığı müəyyənləşib. Məlumatlar hazırlanarkən Azərbaycan tərəfinin Ermənistanın mülki təyyarələrdən istifadə edərək Ermənistana silah tədarükü faktlarını araşdırmaq istəyi ilə Beynəlxalq Mülki Aviasiya Təşkilatı olan İSAO-ya müraciət etdiyi məlum oldu. Sadalananlar Ermənistanın qonşularının etimadına sui-istifadə edərək beynəlxalq hüquq qaydalarının müəyyən edilmiş qaydalarına laqeyd yanaşması, beynəlxalq hüquq normalarına zidd davranmasına dair ilk faktlar deyil. Onlar döyüş meydanında özünü eyni şəkildə aparır. Təcili yardım maşınlarında cəbhə bölgəsinə mərmi və sursat çatdırır.